çəkilir. Yolun götür, belə çək. Və rayonlar da ufraq sincin olacaq. Bir daha mən qeyd edirəm. Əli kəlimi fərqi yoxdur. Ya əli kəlimi olsun, ya... Özünü təqdim elə deyir oraya. Bax, kameraya bax, özünü təqdim elə. Axsafa rayon şöbəsinin. Səxavət İsmail, Xalq Cəbhəsi Partiyasının Axsafa şöbəsinin funksioneri, fəal üzvlərindən biri. Bizim təklifimiz və tələbimiz bugünkü bu tədbiri təşkil etməkdə məqsədimiz odur ki, mərkəzdən, Xalq Cəbhəsi Partiyasının mərkəzindən uzaqlaşdırılmış müavinlərdən birinin təklifi nə fraksiyanın yaradılması. Həmin fraksiyanın yaradılmasına da biz rayon təşkilatları olaraq qoşuluruq və dəstəkləyirik. O səbəbdən dəstəkləyirik ki, Xalq Cəbhəsi Partiyası Məmməd Əmin Rəsulzadə yolu olduğu üçün, Əbülfəz İlçimək yolu olduğu üçün o saf insanların ruhun adına, Azərbaycanın xalqının şərinə bu partiyadan biz uzaqlaşan deyilik. Yəni bu partiyada əli kəlimi zənn eləməsin ki, biz partiyadan uzaqlaşacağıq. Bu partiyada iriyəncə oyunlar getməsinə baxmayaraq, fraksiya yaradanlar, biz partiyanı saflaşdırmaq niyyətində bu fraksiyanı təşkil eləmişik, yaradırıq. Fraksiyanı da yaratmaqda odur, məqsədimiz odur ki, partiya təmizlənsin, iriyəncə oyunlardan təmizlənsin. Bir daha sübut olunur ki, Xalq Cəbhəsi Partiyasının sıralarında olanlara, Xalq Cəbhəsi Partiyasının sədri və müavinləri, mərkəz aparatın işçilər tərəfindən haqsızlıqlar olunur. Bir daha əli kərimi sübut elədi ki, bu partiya kəmiyyət önəmli deyil, keyfiyyət önəmli deyil. Onu da mən əsaslarla, maddi əsaslarla, sübutlarla onu deyə bilərəm ki, Axsafada Maarif bəyin 20 neçə illik fəaliyyəti, səhv eləmirəmsə, 26 illik fəaliyyəti, 26 illik fəaliyyəti nəzərə alınmadı. İki dəfə konferans keçirdi. Konferansda 25 dayaq nöqtə iştirak elədi. Hamısı Xalq Cəbhəsinin üzvləri idi. O şəxslərin heç bir çıxışları nəzərə alınmadı və Əli Kərimli gözəl bayramını və bir neçə müavinləri göndərdi. Saxtakarlıqla bugün Axsafada Xalq Cəbhəsi Partiyasının təşkilat sədri seçildi. Ancaq saxtakarlıqla, bugünkü gün kütləvi şəkildə Xalq Cəbhəsinin üzvləri heç birinin xəbəri olmadı. Tədbir keçirilir, mərkəz aparatdan işçilər gəlir, müavinlər gəlir, tədbirləri keçirdirlər, bizim də heç bir xəbərimiz yoxdur. Biz də gözəl təklifli bu fraksiyanı yaratmaq niyyətində olan insanlarda alqışlayırıq və dəstəkləyirik, sonra qədər də Nurullayevin, Razim bəyin arxasınca getməyə hazırıq. Yenə təkrar etmək istəyirəm ki, niyyətimiz Xalq Cəbhəsini saflaşdırmaqdır. Bundan başqa bir niyyətimiz yoxdur, amansız yoxdur. Maarif bəy, hansı təziflərin olacaqsın və sizin bugün bu fəaliyyətinizə verilməyən qiymət haqqında nə deyəcəksiniz? Səmər bəy, həmin öncə təşəkkürlərim. Əlciniz şahidə olduğunuz ki, rəhmət təşəkkürlə təşəkkürlərin konferansda bilməsində başlamış. Konferansı bizə kifirəli yaranır. İfadə bəldi. Əmkərin bölümdəki mağınlərinin stansiyaların nəticəsində bəli, söhbətlər yapılır. İki trenin yarınmışlar. Səhvət bən dedi ki, 25 dəyəmdə bir başdan gələn sesi var, nümayələrin konferansını keçirdi. Yəni, o tək tərəfə gedir. Orada da həddindən yana zəhv olduğunu yorulur, konferansı keçirə bilmələ, polislərin də təhlükəri keçirə bilmələ baxıdıraq. Artıq bizim 26 il bu fəaliyyətdə olduğunu olaraq, hərəkətliyim, hərəli istimadə tanıdırmanı bugün ona görə də artıq mən də səhvət edəcəm. Aradığım və ibtədən fraksiyonu yaradırıq, məcbur. Artıq başlığa doğru getirəyik. 26 ildə mən təmin edirik, canım və qanımın fəaliyyətini bitirmişim. Sonunda nələrlə üzləşdin, nələrlə qarşılaşdın, onları da qeyd elə. Sonunda yenə deyirəm, haqsa üzləşdik. 2 ildir mən gözləyirəm ki, haq yerini tapayım. Buna günü-gündən şərt edirəm, sınav yayılır. 2 ildir gözləyirəm. Mən bu sınav ekimizə incələyəcək olar. Düşünsün, sorayım mən. 2 ildir gözləyirəm, 26 ildir gözləyirəm. 2003-dən də mən kitabı gözləyirəm. Nə qədər təcrübələr, kəm olaraq, film gözləyirəm. Mən onu gördüm, ona burada əqiqəti görəyirəm. Yəni, burada ki, belə də gecədə hər başdan yəni, misal partiyada psikansiyonu var orada. Orada insanlar orada rahatsız edirlər. Mənim səhətini görürlər. Yarın öncəsə, hamısı bir söhbəsədir, hamısı yaxsan edirəm ki, mən məyətini edirəm.
həmçinin də vaxtı səbəsi vətəndir. O düşüb, mənə yaxın keçimizi verəcək. Bir il on aydın öncəm. Bir il on aydın haqlıyım. Bunlar da mən təhdir. Tartib cəbəsi və Rani şöbəsi cəbəsi və Mayıqlaşmasını görəb ki, boş olamızı hədətləşəm. Yəni, bir il on aydın sən həmçinin. Bir il on ayda da həmən Rani şöbəsi cəbəsi və Təşkil edilən və son sözünü deyəsiniz, mənə zaman baxdaq ki, həqiqət edir. O deyil olsun ki, doqqudun komandanın kesinə yaşamışıq. Rəis edilən görəndə heç birin mühəkkəsində. 50 kilometr məsafə edilmişsiniz. Mənimdən yuvasınızın apayır. 3 nəfər buraya gəlməkdən 50 nəfər əsədə təlimlər düzgər dükkanı geçməkdir. 15 ildir mənim elimi keçirdim bu təşkilatı, təbirlə mənim elimi keçirdim. Nədən bugün uzaqlaşmaqam yoxdur mənim? Kim aradın ki? 26 il gün mənim. Nədir bu adı yaramışsın? Mənim 26 il gün mənim. Səhər bu gün görürsən. 2 həftə keçir mənim, baxma bu necələrini olur sən. 12 il gün mənim. Allah'ın ki mənim yəni ki, həqiqət olur. Tamam ki, sağ olun. Mənim istəyirəm. Yaşarlarım, istəyirəm. Bunlar yoxdur. Sən özün danışın. Gələ bu. Gənclər təşkilatı kimi. Özünü təqdim elə. Verdiyev Kemal, Cazlar Söşlərkin səhəlidir. Mən də bəylərin dediyi kimi bütün olan dediklərin hamısını təsdiqləyirəm və bu qədər haqsızlıqlara mən də göz yuma bilmərəm. Axır ücret, bu son məqam gəldi, çatdı ki, yəni təmiz bir yolla, təmiz bir insanın arxasında getmək biz özümüzə borç bilmək. Qalanların hamısını bəylər özləri dedilər, onu da təkrarlanmağın heç bir mənası yoxdur. Yəni biz bu günlər buradayıqsa da, bir masa ətrafında toplaşmışıqsa da, deməli hamımızın bir eyni fikri paylaşmağımız burada Ruje onu sübut edir ki, biz bir yerdəyik və bizim birimizin danışmağımız 10 nəfərin yerdinlənməsi, 10 nəfərin adından danışmağına onun haqqı da var. Çünki yəni ki, onda belə çıxır ki, bunu göstərir ki, biz eyni bir fikir, eyni bir məqsədi daşımağa yana hazırlıq. Siz Gənclər Təşkilatının sədri olaraq Ağstafa rayon şöbəsindən neçə dayaqla Razi Nurullayev tərəfə keçmək fikrindəsiniz? Bizim hal-hazırda bu dəqiqənə 25-30 arası dayağımız var. O dayaqla da tam səmimi olaraq, təmiz ürəklə olaraq. Eltibəy Məmməd Əmin Rasulzadə ruhunun şad olması üçün biz Razi Nurullayev tərəfinə keçib, o tərəfdən təmiz yolumuzu davam elətdirməyə hazırıq. Mən sizə uğurlar arzuluram. Allah təala yolumuzu açıq eləsin, davamlı eləsin. Mən də bütün partiyamıza uğurlar arzuluram. Allah yolumuzu açıq eləsin. Əli Kərimli haqqında nə deyə bilərsiniz? Əli Kərimli haqqında nə deyə bilərəm? Əli Kərimli haqqında indiyə qədər 17 ildir, 18 ildir mən bu partiyanın üzvüyəm. Özüm də indi hal-hazırda Gənclər Təşkilatının sədriyəm. Bu qədər saxtalıq. Sonra, yəni, bir partiyanın lideri olaraq onun yanındakı müavinləri saxta sənətlə və yaxud başqa bir şeylərlə o adamı aldadırsa da bizə belə lider lazımdır. Şəxsən bu mənim fikrimdir. Çox sağ olun, minnətdarım. Siz özünüzü təqdim edin. Mən. Bəli. Səhərinov Akşin Bülandırov. Qarabağlı Azərbaycan Xalq Cəhbəsinin yeni üzvü. Mən onu dəbdərəm ki, Əli Kərimlinin partiyasının hamı bir nəfər kimi rayon 26 ildə Xalq Cəhbəsinin sədri Malik bəyə 26 ildə qiymət qoyulmadı. Onun bu əməyində qiymət qoymadılar. Əli bəy bizi onu bilməlidi ki, meydanda Kərbəla kimi tək qalıyıq. Bir də baxanda görürük ki, arxasında heç kim yoxdur. Mən bütün Xalq Cəhbəsinin saf üzvlərinə deyirəm ki, hamımız bir nəfər kimi Ağstafa rayonunda Malik bəyə dəstək verək və hökumətimizin, dövlətimizin hamımız bir nəfər kimi dəstək verək və bayrağımızın ucalmasında, gerbimizin ucalmasında biz əlimizdən gələn əsirgəməyək. Qoy bir vahid komanda alında düşmanımız olan Ermənə xalqına birgə mübarizəyə səsləyirəm. Bütün cəhbəsləri, bütün müxalifət partiyalarını hamı bir nəfər kimi vahid düşmanımız olan Ermənə xalqına mübarizəyə səsləyirəm. Özünü təzmin edin, bir təzmin edin, bir təzmin edin. Baba ehtiyacı, mənim dərdiyyənlərim, sən razıyam uşaqlar sözə, əlavə edin. Günə qədər bizim bir damın dərdiyyəni, ayın 900 günün 1998-ci kəfəkəsi. Nə qədər bizim?